Hi, my name is Ibrahim. I am 13 and I am living in Xınalıq. Xınalıq's the mountain relief is 2013-54 meters. İngilizcə danışarkən ya evdə ya da başqa yerdə danışan olmadığı vaxtda İngilizcə filmlər baxırdım, kinolara baxırdım, sonra mahnılara qulaq asırdım və başqa turistik bilirsiniz ki, Xınalıq turizm bakış açısından yani turizm çox inkişaf etmiş yerdir və ona görə də gələn turistlərlə diyalogumuz olur. 3 il əvvəl, yəni 2020-də, 2019-2020-ci illərdə o vaxtı yəni mən ingilisini tam bilmirdim, tam sabit danışa bilmirdim. O vaxtı da mən neyim də yenidən özümə ingilisini yeni bir təməl atmağa başladım. Nədir? 3 aya qrammeri mənimsədim, sonra 5 ayda 2 lüğət yazdım. Yəni sizin başa düşəcəyiniz nəşriyyat lüğəti yox, adi 100 vərəqdə, 200 vərəqdə, yəni A5 formatında vərəqlərdə. Özün onları bir-bir yazdın? Hə, özüm üçün. Lazım olan, bəzən lazım olur sözlər, mənasını bilmirəm, dikşinəri açıram. Sonra da təməl qrammatikadan 3 aya atdım, sonra da 2 üstündə başladım. Bu işdə sən kömək olanlar arasında kimlər var idi? Müəllimlərim və valideynlərim, hər zaman məni təşviq edən valideynlərim. Bələdçili, yəni təsadüfi deyil, atam da 11-12 ildir ki, yəni mən 1 yaşım olanda artıq o başlamışdı turizmə. Turizmdə olarkən mən də, yəni atamdan keçib məndə. Mən atamdan Rusiya öyrənməyə çalışıram, atam da mənə ingilisini, yəni. Əvvəlcə İngilizcənin ana vatanına gedərəm, İngiltərəyə. Sonra baxaram, əvvəlcə qardaş ölkəyə Türkiyəyə gedirəm, sonra başqa ölkələrə, yəni xarici dil olan ölkələrə gedirəm. Qardaş ölkə Türkiyədən danışdı. Bax, orada bu yaxınlarda heç də yaxşı hadisələr olmadı. Hadisələrin sənə deyək ki, təsiri necə oldu bir Azərbaycanlı? Yəni bu şey olanda, artıq bu hadisə baş verəndə, yəni bizim ailəcə içimizdə səksəkə və qorxu var idi. Deyirdi, yenə bu ölüm sayısı artacaqmı, nə olacaq? Xəbərlərdən ilk 72 saatda heç yəni ekran başından ayrılmamışdıq. Elə mən, yəni mənim məqsədim o vaxt məşhurlaşmaq olmadı. Sadəcə mən öz dilimi təkmilləşdirmək və vecimə də deyil, yəni YouTube-a qoyuram, qutardı. Amma sonra nə oldu? Sonra gördüm ki, yəni kimsə paylaşıb sosial mediada, YouTube-dan sosial mediaya ötürüb, mən də yəni ingilisini daha çox, yəni daha yüksək səviyyələrdə istəyirəm ki, ingilisini də akademik səviyyəyə çatım. Mənə şeydən maarif okulundan, özəl maarif okullarından yəni səfirimiz bizə tövsiyə etdi. Biz də qərarı yəni dəyərləndirməyə də ehtiyac yox idi, çünki Azərbaycan ərazisində idi bu məktəb. Mən də Bakıda yəni qəbul etdim. Gələn il artıq 7-ci sinifdə oxuyarkən bu məktəbdə oxuyacağam. Bakıda olacağam. Yəni mən bu mənim Bakıya ilk gəlişimdir. Yəni Bakı çox yəni səmimi, gözəl şəhərdir. İlk gəzdiyim yerlər, yəni gəzməyə əvvəlcə fürsət olmamışdı fürsət. Sonra ilk içəri şəhəri gəzdim, yəni mən ən çox istədiyim yer idi içəri şəhərdə gəzməyə, tarixi yerdir çünki. Tarixi yerdə xoş təəssüratlarla ayrıldım orada. Bakı şəhəri gözlədiyimdən artıqdır, çox böyük şəhərdir. Mən deyirdim, yəni mən əvvəlcə deyirdim ki, əvvəlcə bir çatım Bakıya. Sonra baxacağam ki, ilk Bakıya ilk gəldiyimdə mənə yəni ilk rast gələn tıxac oldu. Bakıdan tıxacın dəhşəti olduğunu eşitmişdim, amma bu qədər böyüyünü də görməmişdim. Uşaqlar, qürurumuzsan dedi. Müəllimlər də mənə dedilər ki, oğulsan. Müəllimlərin verəcəyi ən böyük söz budur, oğulsan. İnternet də daha çox vacib idi. Mən də internetdən istifadə edərək özüm üçün ingilis dilində məlumatlar, conversationlar yazırdım. Hə, pandemiya vaxtı, keçən illərim, keçən həftələrim, o vaxt məndə daha çox texnika olsaydı, mən dayanmazdım, daha çox irəli atırmağa çalışardım. Yayılmaq söhbəti məni yəni yayındırmamalıdır. Çünki belə insanda bir təkəbbür hissi ola bilər. Sevinmək haqqımızdır, lakin aradakı xəttə yəni biraz diqqət yetirmək lazımdır. İngilisindən başqa riyaziyyat, Azərbaycan dili, ədəbiyyat, Azərbaycan tarixi, ümumi tarix, humanitar elmlərlə və riyaziyyat, fizika, informatika, texniki elmlər, humanitar elmlər. Hə, yəni, marağım var, çox marağım var. Təhsilimi, ali təhsilimi, yəni universitetdə, bəlkə Türkiyədə oxuyacam, çünki Ankara Universitetində hüquq çox inkişaf edib ona görə. Əvvəllər nəsə belə, əvvəl başlayandan nəsə belə deyirdim ki, çətinliyim olurdu, bir dəfə danışarkən pərt oldum, yəni bacarmadım. Artıq mən tam yəni dizginləri əldən buraxırdım, amma mən yenidən hakimiyyəti ələ ala bilməsəydim, yəni belə olmazdı. Turistləri daha çox gələn, yəni
tarixi məlumatlar, tarixi elə maraqlandırır. Salamlaşıram, sonra vəziyyətlərini soruşuram və hara getmək istəyirlərsə tarix haqqında danışıram. Amma mən, yəni bizim şəxsən mənim yaşadığım evdə internet zəif olduğuna görə istədiyim məlumatı araşdıra bilmirəm o qədər. Necə olsa da, küçədə olsa da, qar, tufan, boran olsa da mən axırı küçədə pəncərə, kiminsə pəncərəsi deməyin duvarda internet çəkirdim mi? Çəkirdim. Problem deyil. Elm üçün soyuğa belə qatlaşmağa dəyər. Elmi yükünü çəkmək hər kəsin borcudur. Hər bir Azərbaycan vətəndaşı, hər bir oxuyan şəxsin. Mən ingilis dilini öyrənmək üçün mən enjoy, həzz alıram, əylənirəm ingilis dilini danışanda. Elmlə, hünərlə başqa cür heç kəsə üstünlük eləyə bilməz. Yəni atam məni balacalıqdan tanıyıb, anam, atam. Ona görə də daha çox məni balacalıqdan türk dilini öyrəndim. Sonra Azərbaycan dilini, sonra öz dilimizi öyrənmişəm. Yəni daha çox onlar məni lap balaca vaxtımda təxminən bu boylarda olardım. O vaxtdan məni elmə yiyələndiriblər. Sinif yoldaşlarımın yəni bir üçdə biri gedib Bakıya. O üçdə birin içində artıq mən də daxil olmuşam ona görə. Yəni mən yay tətilində İngiltərəyə, Londona gedib gəldikdən sonra maarif okullarında, maarifli məktəblərində təhsil alacağam və Bakıda olacağam. Bakıda olacaqsan. Çox gözəl. Hı-hı. Zaten...